Can darıxalı başın ağrıyor. Üstüne sağlık. Allah köməyin olsun. Darıxala deyəsən Cabir zəng eləyib, hə? Yoxsa? Yox. Kimə zəng eləyib ki? Nərmin telefonla danışırdı. Öyle bir keçəndə eşitdim. Yox əşi, Cabirlə danışsaydı deyərdi mənə. Nə bilim axı, elə bir deyirdi ki, evə gəl, filan. Yəni, başqa kimlə bu danışsın ki belə? Yəni, evə başqa kimi çağırsın ki? Nə bilim valla. Allah ağzından eşitsin. İndi soruşaram ondan. Yaxşı, amma sən ala mənim adımı çəkmə. Sonra deyəcək ki, mən xəbərçiliyə edirəm. Yaşlar qız, sən söz atmasan ürəyin sakit olmaz. Bir evin içində yaşıyorsunuz, yola götürmürsünüz de. Aa, böyle şey ola. Aa, nəmi? Ha, Tarıxov. Cabir zəng eləmişdi, hə? Niyə mənə demirsən? Yo, Cabir mənə zəng eləmiyib. Mən də zəng edirəm, telefona cavab vermir. Siz danışmışsınız Cabirlə? Və sizinlə danışırsam mənlə niyə danışmır? Niyə belə eləyir bu? Yox, yox. Heç kimə zəng eləmiyib. Mən də səndən soruşurdum. Yox, Tarıxala. Zəng eləməyib mənə, zəng eləsə deyərdim. Tarix hala. Yaxşı, bəs bu kimdən danışırdı? Cabirlə danışmayıbsan. Sən səhv eşitmişsən. Qulaqlarını təmizlə. Nə bilim, vallaha. Davud, sen ne işin var? Ben firmadan gelmeliler, görüşeceğim, ne diyeyim? Halam seni çağırır. Deyir bir bize gelsin. Ben iyi, niye? Vakıf ben, ben işin edeyim mi? Halam özü bana zəng elədi. Deyir, Davud'a deyir, bir bize gelsin. Sözüm bu. Ne meselədir? Davud, ben ne bileyim ne meselədir? Deyir gəlsin də. Ha, yaxşı, gələrəm bir. Əbrimə, Ayda nənə, məncə biz düz eləmədiyi Natiq əmiyə zəng eləməklə. Sən narahat olmayın bana. Yad adam deyir, mənim oğlumdur. Qoy bilsin ki, anasına burada necə zülm eləyirlər. Yox, orasını düz deyirsiniz ki, oğlunuzdur, bilməlidir, bilməyə haqqı var. Amma telefonu axı mən sizə vermişəm, mənə elə gəlir ki, bu söz söhbət hələ uzanacaq. Qorxu deyiləm, ay baba. Allah sənə razı olsun, keçməsə köməyimə çatdın. Görsən Gülsər hər şey bilə-bilə, heç nə eləmir. Yazıq tərlanın üstünə qışqırır, elə bil ki, heç o tövür. Düzdür, nə bilim, təki böyüməsin. İstəmirəm söz söhbət olsun, bir də təzəyəm deyə. Nə biləm? Qurbanın olaram, ay bala. Heç bir problem olmayacaq, ey, narahat olma, sən deyirəm. Təkin, tək olmasın. Az, sən nə an çıxardırsan, hə? Telefonu vermişsən arvada, zəng eləyib, Natiq mənə ağzına gələn deyib. Mənlə şikayət eləyir Natiqə, bu nə deməkdir? Gülsər xala, mən izah eləyə bilərəm, mən... Nəyi? Sən mənə nə izah eləyəcəksən? Əlbir olub neynə məfkirimiz var? Gülsər xala, əlbir olmaq nədir? Mən telefonu verdim, zəng eləmək istədi. Mən bilmədim belə olacaq. Ha, o düzsə sənə gəl, üzvü dağdan at, gedib atacaqsan. O sözü ilə nə... Neynə mə istəyirsiniz siz, hə? Siz neynə mə istəyirsiniz? Aydənə, nə dedim axı, gələk zəng eləməzdim. Az nə qışqırırsan qızın üstünə, hə? Nə vermirsən, ala bilmirsən? Belə mən zəng eləmişəm. Mən demişəm ki, qoy oğlum bilsin ki, mən başına oyun açırsınız.
Sen bilirsin Natiq mənə neler dedi. Ah yudu qara sərdi. Ömrümdə eşitmədiyim sözləri eşitdim. Bir de ki, o kızdan şikayet sad eləmə, o kız səni neyiniyib, hə? Başa düşürəm, gözün götürmür, xoşuma gəlmir. Amma şər atma heç kimin üstünə. Bas, mən şər atıram. Sən görə, gözün görə görə uşaqla başla oynaşır. Sən heç ne eləmirsən. Mən şər atıram. Ay ana, bəsdir də, bəsdir. Tərlana nəsə eləsəydi, gəlib mənə deyərdi. Niyə kızın üstünə böhtan atırsınız, mən bilmirəm. Of, ay Gülsar, ay Gülsar. Sənə də sözüm yoxdur. Gözümün qabağımda mənim ağzımdan çıxanı mənə deyir. Oğlumun başına qışqırır eləyir. Sən heç nə eləmirsən. Ay ana, bəsdir də, bəsdir. Qocalmısan, başımı itirmirsən. Bəsdir, axırıncı dəfə olsun ki, məndən Natiqə şikayət edirsən. Eşitdin məni? Heç kəsinə telefon alıb zəng eləmə. Başa düşdün? Deməli, onu da inandırdın, hə? Nə dedin ki, o inandı? Nə lazım idi, onu da dedim ana. Nə lazım idi, dedim. Eyb yoxdur, Gülsar. Vaxt gələr. Sən özün çəkərsən o zünlərin hamısını, onu da məsələ deyə. Ay ana, qurban olum sənə, dinc otur. İşin olmasın, qoy sakit yaşayaq. Dinc otur bir yerdə. Ay Allah, gör mən kimlərin əlində qalmışam, ay Allah. Ay Allah, özün köməni yazsan. Səhər açıldı. Hələ də zəng gələməm sənə alim. Deməli, hər şey buna görə bir şey alim. Buna görə eləyirdim. Mən də gec inanırdım sənə alim. Deməli, hiç sevməmsən məni, hə alim, hiç sevməmsən. Ciğerimi yandırdın halim, ciğerimi yandırdın. Gülmenin başımın acıyını attım sana ben. Niye böyle inandın halime? Niye böyle inandın sen? Hiçbir sen gelip soruşmadın ki ayarsın, gelmiştin, gözledin. Gelmemiştin, hiç haberi de olmadı. Belki başına bir iş gel. Belki gelebilmeyeyim. Sen gelin. Alim. Ne olardı ki başıma bir iş geldi, gelebilmedim. Ne olar? Aç telefonu Halim. Aç da bu telefonu, aç. Aç telefonu Halim. Aç bur. Ama ben ne inleyeceğim? Sen niye böyle inledin halim? Niye beni camattın, yandın, dili kısa eledin? Şimdi ben ne diyeceğim? Ne diyeceğim ben babama, ne diyeceğim? Davut birse bunları ben götürmüşüm, öldüreceğim ben. Ay Allah, ayağım kırılıyordu, ben niye çıktım evden? Ne yapardım, verdim ona bunları. Ne diyeceğim indi ben, ay baba. Ay baba, ne diyeceğim indi ben. Bəli, Nigar xanım. Aha. Nərmin, sən açdı zəhmət olmaz qapını. Geç Cabirdi. Aha. Yox, bugün alınmır məndə. Aha. Sən nə üzdən gəlmişsən bura? Nədir səndən soruşmalı ya? Sənə deyirəm ki, sən bura niyə gəlmişsən? Deyirəm, nədir səndən soruşmalı ya?
Cabir'e her şeyi sen elədin. Sən plan qurdu. Sənə görə kişi Məmmərimi evdən qovdu. Başın xarabdır. Mən heç bir plan zad qurmamışam. Cabir'e plan qursa dedim burada nə işim var? Bilmirəm onu, amma necə plan qurmuşsansa kişi öz doğum oğluna inanmır. Sənə inanır. Mən başımı xarab eləməyim. Sənə hesabat verməliyəm. Hə? Tarix amadıyla gəlmişəm, o çağırdırır mənə. Niyə? Cabir'dən xəbər var. Hardadır Cabir? Narahat oldun ərbə görə, hə? Yəni sən kimi görəsən narahat olursan? Davud, mənim əsəblərimlə oynama. Hə, mən ərimə görə narahatam, amma bunun sənə heç bir dəxli yoxdur. Cabir hardadır, bilirsən? Bilmirəm. Yalan deyirsən. Sən mənə Cabirin harda olduğunu deyəcəksən. Tarix xala, mən bildim Nərmin kimlə danışırmış. Hı? Kimdən danışırdı? Davudla. Davudla? Necə yəni Davudla? O da gəlib bizim həyətdədir. Davud bizim həyətdə? Onun orada nə işi var? Nə bilim, amma gəlib söhbət edirlər Nərminlə. Yəqin bayaq danışanda Nərmin onu evə çağırıb da. Könül, ağzıma gələn danışmada o nə sözü deyirsən? Nə deyirəm, gördüyümü deyirəm. Bir də ki, ay Tarix xala, mən başa düşmürəm. Vakif əmi evdə yoxdur. Davudun bu evdə nə işi var, hə? Niyə gəlib? Nə bilim valla, bəlkə Vakif göndərib. Nəsə bir sənəd lazımdır ona. Nə sənədə, hansı sənəd? Sənəd lazım olanda zəng edir ki, Davud gələcək sənəd götürməyə. Zəng edir Vakif əmi? Yox. Demək ki, qız çağırıb da bu evə. Deyə baş-başa söhbət edirlər. Başa düşmürəm, özdə onlar ümumiyyətlə nədən söhbət edə bilərlər ki? Bax, Tarix xala, mən sənə özüm demirdim. Amma mən onları bir dəfə də görmüşdüm. Özüm demədim, dedim birdən düz başa düşməzsən, yəni səni bilirik də biz. Amma indi əmin oldum. Könül, bax, belə şeylərlə zarafat eləməzlər. Sən nə danışdığımı başa düşürsən, hə? Nə zarafatı? Zarafatsa da eləmirəm. İnanırsan, get bax. Yaxşı, çək görüm. Mən başımı xarab eləməyə, sənə ərvi güdürəm. Dedim, xəbərim yoxdur da. Get Tarix Hamadına gəlmişəm. Davud, artisti eləmə burada. Amma sən narahat olma, Tarix Hamada bilir hər şeyi. O da bilir ki, sən onun oğlu oyun qurmuşsan. Necə eləmişsənsə, Cabir işdən də getdi, evdən də getdi. Cabir işdən gedən kimi də kişi onun yerinə səni işə götürdü. Bu boyda təsadüf olar, hə? Nə demək istəyirsən sən, hə? Nə demək istəyirsən? Onu demək istəyirəm ki, Cabirə hər şeyi sən elədin, sən oyun qurdun, bizim başımıza gələn hər şeyin səbəbi sənsən. Amma mən bilirəm sən niyə belə edirsən, sən qəssən belə edirsən ki, mənim ailəm dağılsın, keçmişdə olanların heyfini çıxırsan məndən, hə? Mən səndən heyf çıxsaydım, sən indi burada yox, türmədəydim, bildin? Siz orada nə edirsiniz? Sənin nə işin var mənim gəlinimlə? Mən də sənlə danışmağa gəldim. Verirəm. Nə səsini gördün yuxarıda? Bezmişəm bu evin söz söhbətindən. Yorulmuşam, Tural. Bezmişəm, boğaza yığılmışam. De də, deyin görüm nə olur. Nə olacaq? Nənən səmayədən telefon alıb, Atova zəng edib. Məndən şikayət edib. Atonda zəng elədi, ağzına gələn mənə deyir. Ay, evə baxa bilmirsən. Ay, beləsən, ay, eləsən. Bacarıqsızsan, heç nə bacarmırsan. Nə gəldi dedi mənə? Nəsə bir tər sakitləşdirdim. Mən gəyib səmayla danışırsam. Lazım deyil, heç nə danışıb eləmə. Arvadın gözünə görünmək lazım deyil. Kimi gördü, tutur telefonunu alır, məndən şikayət edir Atova. Bunları qoy qıraq, boş ver. Axşam qızın atası gəlir. Nə cavab verəcək cəmaata? Nə deyəcək Tural? Ürəyimdən qara qanlar axır mənim. Belə şey olar, belə şey olar ki. Dərd dalınca bu bitməyəcək bu problemlər mama. Bitməyəcək Tural, bitməyəcək. Axşam 8-də gəlir atası. Təyyarədən düşüb düz bura gələcək.
Ne cevap verəcək? Ne deyəcək ona? Bilmirəm ama bilmirəm, bilmirəm. Ama birinci onu bilirəm ki, çıxış yolu tapmalıdır. Tapmasa battıq biz. Hardan tapaq, hardan tapaq? Gülşən də orada eşidəcək, dəli olacaq uşağım. Tarix xan, siz səhv başa düşdünüz. Nəyə səhv başa düşdün? Körzadan, görmədin, yapışmışdın onun qolundan. Tarix xala, siz səhv başa düşdünüz, elə olmadı. Biz əslində... Az, kös səsini, necə yəni elə olmadı? Onu bura sən çağırmısan, hə? Sən çağır... Ay, səni abırsız. Ərin evdə yoxdur, vəziyyətdən istifadə eləyirsən, hə? Tarix xala... Amma mən hələ ölməmişəm, ha? Mən bu evin içindəyəm, qorxmadım. Tarix xala, siz nə danışırsınız, nə vəziyyətdən istifadə eləmək, nə bunu çağırmaq, mənim nəyimə lazımdır bu? Tarix xan, doğrudan siz səhv başa düşdünüz. Mən sizə görə gəlmişəm, mənlə Nərminin... Ay, yaxşı görüm, yaxşı. Ay, Vaqif, ay, Vaqif. Gör namusunu, qeyrətini kimlərə etibar eləyir. Hə, Cavirə elədiklərini bəs eləmədi də sənə. İndi də arvadına gözün düşür. Tarix xan, məndən böyüksüz, mən bir şey demirəm, amma... Siz düz danışmırsınız, mən bura... Dayan görüm, dayan görüm, sən mənə danışmağa öyrədəcəksən. Aa, bu nədir? Mən düz danışmıram. Balam gəlib girmişsən mənim həyətimə, gizlin-gizlin xəlvəti mənim gəlinimlə söhbət eləyirsən burada danışırsan. Tarix xala, siz nə danışırsınız, nə gizlin-gizlin, bilirsiniz nə deyirsiniz? Qurban olasan Cabirə, qurban olasan ona. Mən ona görə danışa bilmərəm, istəmərəm ki, Vaqifin ya da Cabirin əli qana batsın. Amma bu, sən də sən. Onu bil ki, inən, əgər mən onlara bir kəlmə desəm, ha, sənin heç tükən də tapılmaz. İndi yeri get burdan, yeri get, sən gözüm görməsin. Heç yerə getmirəm. Bunu da sifətə baxın, yeri getmirəm. Getmirəm də Tarix xanım, aydınlaşdırmaq lazımdır. Mən bura sizə görə gəlmişəm, mənim sizin gəlinimizdən heç bir işim yoxdur. Mən sizi çağırtdırmamışsınız bura. Yalana bax da, mən səni niyə çağırıram bura, nəyimə gərəksən? Tarix xanım, düz sözümdür, xəyal mənə dedi. Ay, mən... sağ ol, Cabirlə qutardın, indi də keçdin xəyala. Sən bunun yalanına bax da, düz sətimin gözümün içinə deyirəm mən, sən çağırmısan, nə indirəm səni mən çağırım deyəcəm, çağıracam ki, gəl mənim gəlinimlə həyətə. Tahirə xala düz deyir, mənə də dedi ki, Tahirə xanım çağırıb məni bura. Qələt eləyir, yalançının şahidi yanında olar, sözü bir yerə qoymuşsunuz. Tahirə xanım, siz məni çağırmamışsınız bura. Hava dəli olmuşam, mənim başım xarab olub, sən mənim nəyimə gələsən, sən nəyimə gələksən ki, mən səni çağırıb ələ salıb da məni. Əmərli başdı məni ələ salıb, işim gücü qutarmışdı səni çağırıb, gəl burada mənim gəlinimlə həyətdə ürəyin istəyən kimi söhbət elə, bəlkə qolmuğun olub qıcaqlaşasınızdır. Tahir xala! Nə var? Bəsdir, sizə deyirəm ki, bizim aramızda heç nə olmayıb, biz söhbət elirdik, amma siz bildiyinizi danışmaqdan əl çəkmirsiniz, niyə başa düşmürsünüz? Mən bunları heç eləmirdim. Sən kes sözünü, mən səndən sonra danışacağım. Keç içəri, get, get, rədd ol. Sən nə deyəmsa, nə girirsən mənim gözümə? Get də, rədd ol da. Buna bax, deyəm, baxır elə mənə. Az deyəm. Harada qaldı ev? Gəl, çıx görək, Cabir müəllim. Önce məsələ nə idi? Necəsən? Sağ ol. Necə oldu? Elə də, başım partlayır. Dedim də sən, dedim gecədə mənim evimdə qal. Qulaq asmadın ki, çıxıb getdin. Harada qaldın gecə? Dəbri, mən yer tapdım da. Bura bax, çörək yemişsən sən. Acından ölürəm, gedək buralarda bir yerdə oturaq da. Yox, vaxtım yoxdur. Gəldim bir 5 dəqiqə görüşüb söhbət eləyək, qayıdacam işə. Vaxtın yoxdur, onda niyə görüşürdük? Get də iş ver. Əşi, bir dəqiqə dayanla. Söhbət edirik, bu dəqiqə getmirəm ki. Sən necə oldun? Özümə gələ bildin? Hə, baba tanım. Bax, evdən getməyə bir başa düşdüm. Vaqif həmin xasiyyəti ağırdı. Bəs, ay ağılsız, işdən niyə gedirsən? Bu, Davud oturub indi bu dəqiqə sənin yerində. Valla, onun gözü mənə elə gəlir ki, Vaqif əmində yerindədir. Xəl, bu barədə danışmayaq da, bağlayaq da bu söhbəti. Onsuz da ora qaydan deyiləm. Nə bilim, iyi. Doğrudan öv,
Dünən söhbətimiz yarımçıq qaldı. Mənə nəsə demək istəyirdin? Nə deməliydim ki? Başa düşmürəm. Yadımda deyil, danışdıqlarınız. Biraz haradasa yadımdadır. Sən nə danışmışamsa fikir vermə, boş şeylər. Necə fikir verməyim ya? Bana cavab ver. Necə fikir verməyim? Mən sənə görə narahat olurum. İndi sən deyəcəksən, o nə baş verib? Bu qızın başına nə gəlib? Nə qız, hansı qız? Ləman deyim ya. Nə olub Ləman? Dünən bəzi şeylər danışdım mənə. Nə danışdın? Nə bilim, dedin güya Vaqif əmi ilə Davud əlbir olub. Nəsə iş görüblər, atıblar sənin üstübə. Sonra Ləman adını çəkdin. Dedin, mən o qıza heç nə eləməmişəm. Cabir, indi mənə düz ümidi. Sən nəsə eləmirsən? Ləmana mı olub? Ləman ölüb? Ölüm ayağım sənə deyil. Bəsdir. Nə bəsdir? Çox sağ ol. Çox sağ ol. Belə baş əyim dayı sənə. Bu nə oyundur mənim başıma gətirirsən, hə? Bu nə oyundur mənim başıma gətirirsən? Kül başıma, ay Tahirə. Buna bax da. Ay qız, ailəyə xəyanət eləmək nədir, hə? Yərə gətirib, gör kimi gətirmişəm mənə evimə ki, evimi yıxsın. Tahirə xala, siz heç bilirsiniz mənə nə günahlandırırsınız. Ayıb deyəsə yaşınızdan başınızdan utanın, bəsdir. Nazik, ayıb sənə olsun. Sən qorxmadın ki, ərin gəlib görər, hə? Nə olardı onda? Qorxmadım, çünki mən qorxulasa heç nə eləməmişəm. Özü Davud Gülzar xalan qızın nərdir, siz bilirsiniz nə danışırsınız? Necə yəni eləməmişəm, necə yəni eləməmişəm? Öz gözlərimlə mən gördüm. Əgər qıraqdan bir adam mənə desəydi, inanmazdım. İndi mənim gördüyümü də danacaqsan? Ay başıma dönüm, gözünüzlə siz nə gördünüz axı? Bəlkə bir mesajımı tutmuşsunuz, bəlkə bir artıq əski nəsə danışığımı tutmuşsunuz, nə görmüşsünüz? Estağfurullah, az tutmamışdı sənin qolundan. Qolumdan tutmuşdu, çünki mən onu əsəbləşdirdim. Mən ona dedim ki, Cabirə nə eləmişsən? Haradadır Cabir? Sən Cabirə plan qurmuşsan. Sizin dünən mənə dediklərinizi mən də ona dedim. O da əsəbləşdi, qolumdan tutdu. Nə var burada? Azbəli, mən yox, mən yox. Fikirləşmədin ki sən. Birdən Vaqif girər içəri görər səni. Cabir girər görən. Nə deyəcəkdin, nə cavab verəcəkdin? Tahirə xala, 50 dəfə dedim, 51-cidir bu. Mənlə Davudun arasında heç nə yoxdur. Mən ondan Cabir haqqında danışırdım. Özü Davudu bura mən çağırmamışam. Bəsdirində bezdirəyək keçirəm. Ah, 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 ah! Bunu sifət eləməyinə bax, ha, mənə ya. Diyan köpək qızı. Diyan, mən sənin başına bir oyun açıb. Düz deyiblər elə. Oğlu elə qışqırdım, doğrulub bağın yarıldı. Diyan, mən sənin başına bir oyun açıb baxarsan. Qarıxala, niyə əsəbləşirsiniz? Sevimli gəlindiniz də. O. Vallahi billahi mən şokdayam. Yəni beləsə elə olmamışdı. Mənə baxarsın. Sən də deyirsən ürəyimdəndir ya. Başlama bir tərəfdən, olsa istəyəm. Baba nə dedim? Mən nəsə dedim? Yəni deyirəm şokdayam da. Yatsam yuxumda belə görmərəmə belə şeyləri. Bir də ki, ay Tahirə xala, mən ümumiyyətlə deyim ki, əvvəlcədən bu Davuddan mənim heç xoşum gəlmir. Bu de, Cabiri göndərən kimi başladı ilişməyə bu qıza. Vaqif əmi də mən heç başa düşmürəm. Yəni, o niyə göndərir onu buna? Necə ola bilər ki, o insana inana bilsin? Evi yox, evi yox. Mənə də Tahirə deyərlər. Mən bu işi lap belə kökündən həll eləyəcəm, deyansın. Tahirə xala, niyə deyəcəksən ki, Vaqif əmi deyəcəksən, hə? Yox, az. Olmaz. O qızı mən tam gətirmişəm evə. Sonra ömrümün axırına qədər təpəmə vurarlar. Mən belə niyə deyəcəksən? Sənə qalmayayım. Allah, bunların hamısı xəstə. Mən haradan bilim? Bilmirəm. Cabir, bax, Vüsal da burada yox. Mən sənin qardaşın sayılam. Mən sənə kömək eləyə bilərəm. Yetər ki, mənə düzünü de.
Mənə görə narahat olma, kömək eləməli də heç bir şey yoxdur. Bax, Cabir, yenə deyirəm. Bu hər nədirsə, mən bilsəm yaxşıdır. Sən indi göyə mənə kömək eləmək istəyirsən, ha? Göyə mən bilmirəm, sən niyə belə eləyirsən, ha? Nə? Nədir, dünən mənə çıxıb söz almaq istəyirdin mənlə. Göyə mən fikirləşdiyin üçün belə eləyirdin, narahat idin. Sağ ol. Mən bütün işimi gücümü atım. Gəlim sənin yanında olum. Bu da mənə çox sağ olun. Nə çox sağ ol deməliyəm sənə? Hə? Elə bilsən heç nə bilmirəm. Başa düşmürəm sən niyə belə eləyirsən? Söz almağa gəlmisən də. Sabah əleyhimə istifadə eləmək üçün. Cabir, sən nə danışırsan? Özü belə aparsan güya mənim yanımdasın. Hamvızın üzünü gördüm. Belə kömək eləmək istəyirdin. Davud mənə torba tikəndə yanımda olardın da. Demirsən, qardaşımsın. Onda niyə səsin çıxmadı? İndi gəlib burada məndən söz alırsan? Çox sağ ol. Hörmətin artıq olsun. Mən də sənə görə narahat olurdum. Heç biriniz mənə görə narahat deyilsiniz. Hamvızın üzünü gördüm. Sən gedib Davudun yanında mənim dalımca danışan adam deyilsən, hə? Mən? Yox, mən. Olmuyor, hə? Bunu sənə Davud dedi. Gedib demirsən ki, gəl birləşək, Cabirin zibil işi var, üstünü açaq, ilişdirək onu, deməmsən? Hə, nədir? Budur sən qardaşlığın? Bunu sənə Davud deyir. Hə, Davud deyir. Yaxşı, belə bir iş var idi. Sən niyə bunu mənə indi deyirsən, hə? O vaxt deyərdin, gedib payını verərdin, o şərəfsizin. Nəysə, nə istəyirsiniz eləyin, vecimə də deyin. Onsu da mən ora qaydan deyiləm. Cabir. Qulaq az. Bunların hamısı bu Davudun öz planlarıdır. Mənim ağzımdan danışıb. Başa düşürsən, əgər elə olsaydı, indi sənin yerində niyə Davud oturub, elə mən oturardım da. Başa düşmürsən ki, bunların hamısını Davud planlaşdırıb, hə? Ayağının altını qazan elə odur da, o şərəfsizdir də. Xəyal, daha bunların heç biri mənə maraqlı deyil. Bundan sonra da çalışaq lazım olmadıqca görüşməyək. Narahat eləmə məni, yaxşı? Sağ ol. Cabir! Sən ora qaytaran kimdir? Sən səbirli ol. Sən ayağımı bir dəfəlik kəsəcəm orada. Mənə lazımdır. Tarix hala, hara gedirsiniz? Sənə nə var, hara gedirəm? Evimə içində sənə hesabat verməliyəm. Çəkil yolundan. Tarix hala, bir dəqiqə yanında. Bilirəm də, Gözlər hala gilə gedəcəksiniz, mənə şikayət edəcəksiniz, o da mənə əsəbləşəcək. Eləməyin də belə. Gəlin danışaq, mən sizə hər şeyi bir dəfə izah edeyim. Valla mənim günahım yoxdur. Yaxşı, yaxşı. Sənə kim deyir ki, mən Gülzar gilə gedirəm? Mən başqa yerə gedirəm. Getməyindən olur, gəlin danışaq. Bax, yenə də deyirəm sizə, valla mənim günahım yoxdur. Mən heç eləməmişəm. Düz deyirsən, hamısını düz deyirsən. Günah mən başı batmışdadır. Çünki hər şeyi mən elədim, mən ölmüş. İndi üzüm də yoxdur. Çünki mən dedim ki, Nərmin yaxşı qızdır, tərbiyəli qızdır, gəlin onu Cabirə alaq. Bu yaşında alanım da yox idi. Qalmışdım, qarmışdım evdə. Tarix hala, sizə yalvarmamışdım ki, mən oğlunuzu alasız. Siz də gələndə mənim qapıma nə qədər sözlər vermişdiniz mənə, hanı o sözlər, hə? Bu evə gələndən ancaq söz-söhbət, qırğın dava, bir dəfə xoş gün görmüşəm mən, yox. İndi mənə durduq yerə minnət vurmuyun. Bax, sənin bu dillərin var, ha. Elə bax, bu dillərimə görə gərək almazdım mən səni. Amma hardan bilim, gec bildim də. Gətirdim səni bu evə. Nə oğluma yaxşı arvad oldun, nə nəvəmə ana. Qışlarım sınaydı, sən o getmişdin, ha. Qışlarım sınaydı, daş düşəydi o günə ki, gedib səni gətirdim bura. Çəkil indi, çəkil.
başımı oynatacak be. Eyləməliyik ki, kişi bizdən şübhələnməsin. Hamızın sözü bir olmalıdır. Sözü mənə deməyə, get səmaya ilə deyə o xumara dinin. Giz-giz danışmasınlar gələndə də yandı. Hə, inşallah görək nə olur. Fikimdə, vay Nərmin. Hə, Nərmin, necəsən qızım? Ana, mən çox pisəm. Bu evdə hər şey bərbat vəziyyətdədir. Bu xarabanın söz söhbəti qutarmır. Mən bilmirəm, bilmirəm. Hansı cəhənnəmə gedim bunların əlindən? Nə olub, Nərmin? Niyə yolunda getmir ki? Nəsə olub? Ana, Davud gəlmişdi bura. Tahirə xala gəldi, bizi gördü. Səhv başa düşdü hər şey. Elə bildi ki, Davudla mən varamda nəsə var. Görsən, bunların başı işləmir. Nə? Nə danışırsan, Nərmin? Ağız dəli olmusan? Nə dediyini bilirsən heç? Mama, nə deyir o? Hı? Ay, Nərmin. Necə yəni bilib ki, aramızda nəsə var? Bu nə deməkdir axı? Mama, yenə kimdən arasında nə var onun? Deyən. Ay, ana, bilmirəm də. Sənə deyirəm, bayaq biz danışanda gəldi. Hər şey başdan ayağa səhv başa düşdü. Bayaq da çıxdı, getdi evdən. Elə bilirəm ki, sizə gəlir. Amma sizə gəlməmiş. Ana, qorxuram. Gedər Cabirə nəsə deyər. Mən nə edərəm? Haram daşın salaram başıma. Səhv başa düşüb. Davudla mənim aramda nə ola bilər axı? Nərmin, qızım, sakit ol. Özü belə al. Heç nə yoxdur deyirsənsə, demək, narahat olmağa dəyməz. Davud hara, sən hara, nə danışırsan sən? Nə Davud, mama? Davud nədir? Davudla bunlar... Nə görüm bura? Ay qız, yenə elədin, hə, öz bildiyini, hə? Yenə getdin orada, bizi biabır elədin, hə? Bir də gedin, hə? Mənə bax. Mən heç yenəməmişəm. Özü danışanda sözlər və fikir ver. Sənə də hesab zad verməli deyiləm. Telefonu tez ver anama. Xəstə. Qələt eləyirsən, hesabat da verəcəksən. Eşitdin məni? Sənin Davudla nə işin var? Nə işin var sənin Davudla? Gülşənin ailəsini, hər şey qutardın, keçdin Gülşənin ailəsini dağıtmağa, ha? Ay, Tural, telefonu mənə ver, görür. Diyan görün, mama, mənə cavab verəcək bu. Ay, insan, neçə milyon dəfə deyəcəm, mənim Davudla heç bir işim yoxdur, mənim öz ailəm var, ağlımı itirmişəm mən. Nəyimə lazımdır mən Davud? Öz ailəm var mənim o cür, eh? Bax, mən sənə deyirəm, öz və adam kimi apar. Elə eləmə ki, bax, durum gəlim ora, səni itim peşmanı eləyim, eşitdin məni? Gülşəndən də, Davuddan da, onun ailəsindən də uzaq durursan. Tural, mənə ver. Görürsən, mama, görürsən, mama. Bu düzəlməyəcək, bu insan düzəlməyəcək. Bu insan nə qədər mundar olar, niyə belə hərəkət eləyər axı? Tural, bu nə danışıqdır, bacın haqqında danışırsan sən? Bacım haqqında, o birisi mənim bacım deyil də. Ay, mama, deyirəm ki, Gülşənin ailəsini dağıdır. Mən sənə demişdim ki, Nərmin dəyişməyəcək. Dedim, elə də oldu. Getdi o evdə də bizi bir abır elədi. Abi, bir bacı, o birisi bacının necə həyatın, ailəsin dağıda bilər, mama? Yo, belə olmayacaq, mama, belə olmayacaq. Mən gedib bu dəqiqə onun dərsini verəcəm. Öldürəcəm, mən o qızı öldürəcəm. Başa düşürsən, öldürəcəm onu. Dur, bir dəqiqə sakit ol. Mama! Otur, bir dəqiqə sakit ol. Belə şey mümkün deyil, ola bilməz. Nərmin bunu Gülşənə eləməz. Ha, nətər eləməz, mama? Mama, niyə onun tərəfini saxlayırsan sən yenə? Hə? Niyə tərəfini saxlayırsan? Akşı, onun tərəfini saxlamıram, olanı deyirəm. Heç vaxt belə şey eləməz Nərmin. Estağfurullah, ay mama. Nərmindən danışırıq. Nərmin heç vaxt dəyişməyəcək. Burada nə qələtlər eləyirdisə, gedib orada da eyni qələtləri eləyir. Yox, mən inanmıram. İnanmıram. Burada başqa bir şey var. Nərmin belə şey eləməz. Nərmin bacısına belə şey eləməz. Mama, nə eləməz, ay mama? Ha, olan olub da, olan olub. Getdi orada da özün göstərdi, biabır elədi bizi. İndi biz nəyəcəyik? Hə? Oturub gözləyəcəyik. Biabır olmağı gözləyəcəyik, mama. Olsun dibdəyik də, mama. Sən amma yenə də onun tərəfini tut da. Mama, mən sözümü dedim. O qız Nərmin mənim heç nəyim deyil. Bildiyin, heç nəyim deyil də. Gülşən mənim, amma bacımdır. Əgər mənim bacımın ailəsində bir problem olsa, mən gedib o qızın yaxasından tutacam. Eşitdin məni? Mən sözümü dedim. Nərmin deyir ki, Tahirə bura gəlmir. Zöhrəgilə. Hə, Zöhrəgilə gedir. Ay Allah, mən bir abur oldum. Mən bir abur oldum. Xoş gəlmiş Tahirə. Xoş gününüz olsun. Keçin, əyləşin. Soynarcı da, hə? Gedəndə isti olar. Çox sağ ol, çox sağ ol.
Çok sağ ol. Ama vallahi hiç böyle Xeyriyə gələn axşamıram. Heç o əhval ruhiyə ilə gəlməmişəm valla. Xeyir olsun, nəsə bir problem var? Problem deyəndə ki, yenə sizin oğlunuza görə gəlmişəm də. Yoxsa mənim nə işim vardı burada? Allah saxlasın gözlərlə oğlunu. Onlar olmasaydı mən heç sizin qapınızı da tanımırdım ki. Gətirdilər, tanıtdılar. Bir-birimizə tanıtdılar bizi də. Vaqif deyirəm, ərim əvvəl Turalı götürmüşdü işə, o da gətirdi. Davudu ürcə hələdi bizə, çıxartdı qabağımıza. Bak, keçən dəfə gəldiniz Tarixam. Biraz söhbət elədik, 700 ev məlo düşdü. İncimi, nə indi? Söz-söhbət oldu evdə. Sonra Davud getdi, yoldaşınızla məsələni həll elədi. Gördü ki, elə bir problem yoxdur aralarında, hər şey qaydasındadır. İndi nə bilim, indi nə olub? Bax, indi nə olub? O dəfəki söhbətdən də böyük problem yaranıb. Bax, elə onda da indi də gəldim, bir ana kimi gəldim də yanınıza. Hamımızın balaları var. Uşaqlarımıza görə narahat oluruq. Mən də öz oğlumun ailəsinə görə narahat oluram. Fikirləşdim ki, anasız gələrəm, danışaram sizinlə. İkimiz əl-ələ verib bir çarəsini taparıq da bu işi. Amma bu dəfə dayısın oğlunuz elə bir səhvə yol verib ki, dayı bu nankorluqdan da keçdi oyun. Buna dahi başqa cür ad qoyarlar. Ay Zöhrə xanım. Buna deyərlər xəyanət. Yoxsa neynib də mənim oğlum da? Neynəyəcək adam? Yoldaşımın etibarını qazanıb. Gəlib girib bizim evimizin içinə. Vaqif hər adamı evin içinə buraxmaz. Əvvəlcə girdi qılığına. Etibarını qazandı. Şər atdı mənim oğluma. Ata balanın arasını vurdu, düşmən elədi. Yazıq Cabir də dayı dözə bilmədi, çıxdı getdi də evdən. İndi də gəlinimə gözü düşüb sənin oğlumun. Davudun kimin gəlinə gözü düşüb?